Ataların belə bir məsələ var. Deyir, vətən qeyrətini bilməyən oğul, ailə qeyrəti heç vaxt bilməz. Deməli, o adam ki, bu gündəki vətənin bu dar gündə vətənə yaxın gəlmirsə, deməli, o öz ailəsinin qeyrətini bilmir. Çəkmir ailəsinin qeyrəti. Çünki bu günləri buradakilər, anabacılar bu hala düşəndə bizim anabacımızı burada döyür. Bizim öz anabacımızı. Sabah gecəcək yenə bizimkilər də orada. Hanı onların qeyrəti? Deməli, bunlar istəyir ki, hamısının qeyrəti tapdalansın. Burada vətən qeyrəti tapdalan, Xocalı əhvalatında vətən qeyrəti tapdalandı. Qeyrəti olan adamlar əlinə silah götürüb gəlirdi. Hanı o qeyrətli uşaqlar?